Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Şəbnəm Tovuzlu'nun ifasında dinlediğim mahnılar var. Ama o ikili oyun oynayır. Çok süynüdür. Özü değil. Pafosludur. Kim Şəbnəmin hayatını arzular ki? Elə bilirsiniz hayatında çok hoşbəxtdir. Değil. Sadece görüntüdür. Onunla 5-6 il birlikte çörek kesmişik. Evine gidip gelmişim. Akşam az haber verir ki, müğənnin Nüşabə Musayeva bu haqda Tarix Əliyevin tam səmimi YouTube layihəsində deyib. Bir ara Şəbnəmlə çox yaxın olmuşuq. Sonra özü kənarlaşdı məndən. Hacı ilə tanış olduğu ərəfələrdə uzaqlaşdı. Hacını 2002-ci ildən tanıyıram. O vaxt onların yanında başqa bir dükanda satıcı işləmişəm. Onlar da bir neçə qardaşdır. Kostüm mağazası işlədirlər. Yəni, o vaxtdan tanıyıram. Şəbnəmdə bilmirəm qısqanclıq mı yarandı, ya nə uzaqlaşdı məndən. Bilmirəm nə fikirləşdi. İndi WhatsApp-da blokdadır. Ondan zəhləm gedir. O qızı sevmirəm. Çünki vaxt var idi, onu çox istəmişəm. Ondan çox incimişəm. Nüşabə Şəbnəmlə aralarında yaşanan sonuncu mübahisəni belə xatırlayır. Sonuncu dəfə Könül Kərimovanın övladının toyunda Şəbnəm ifa edirdi. Mən də yanında oynayırdım. Manaf Ağayev, Mənzura Musayeva və Zemfira İbrahimova da rəqs edirdi. Şəbnəm əli ilə məni itələyib Zemfranın əlindən tutub oxuya-oxuya getdi qabağa. Onda dedim ki, vaxt gələcək, sənin cavabını çox pis verəcəyəm. Şəbnəmin haqqında belə danışmaq lazımdır. Bu sözlərə layiqdir. Dostluğu bacarmır. Maskadır. Yaxşılıq bilməyən, çörəyə dəyər verməyən biridir. Şəbnəmlə barışmağım qeyri-mümkündür. Harada görürəmsə, ona sataşıram.